Hər vaxtınız xeyir, dəyərli seyircilər. Mən şərhlərə baxdım. Sizin bütün şərhlərinizi mən izləyirəm və hiss elədim ki, gördüm ki, əksəriyyət çoxluq qürbət ölkələrdəndir. Mənim həm vətənlərimdir. Həm vətənlərim, sizin hamınızı mən salamlayıram. Başa düşürəm, çarəsizlikdən, əlasızlıqdan, pulsuzluqdan, işsizlikdən vətəni tərk eləmişsiniz. Vətəndən ayrı düşmək çətin məsələdir, ağırlıdır. Amma nə etmək olar? Mən sizin hər birinizə vətəndə ruzi, çörək, əmin-amanlıq, xoş gün arzulayıram. İnşallah. Və bir qisimdə adamlar var ki, bunlar vətəni harınlıqdan, qudurğanlıqdan tərk ediblər. Və o əvvəl dediyim ki, qürbətdə yaşayanlar var, sizin hesabınıza bu qudurğanlar, harınlar, özlərinə evlər alıblar, villalar alıblar, bizneslər qurublar. Bu hamısı sizin pullarınızdır. Yenə deyirəm, haramlar olsun. Mənim bugünkü toxunacağım bir çox məsələlər var. Mən istəyirdim mərhəli ilə mən başlayayım. Ona görə ilk növbədə son vaxtlar gündəmi zəbt eləmiş Mamedyarovun Amerikada aldığı evlər barəsindədir. Mən çox təəccübləndim. Daha doğrusu onun ev almasına yox, sizin təəccüblənmənizə mən təəccübləndim ki, axı nə var burada, qeyri-adi nə var burada, hansı nazir, hansı icra başçısı, hansı deputatın belə malı, mülkü, əmlakı yoxdur. Çox qəribədir. Bunların hamısının varıdır. Amma nəyə görə birdən-birə Məmmədyarov belə gülməşəkər oldu, çıxdı ortalığa. İnandırıram, hər hansı bir nazirliyi, hər hansı bir icra aparatını, hər hansı bir deputatı tərpətsəniz, Məmmədyarov şükürlü olur onların yanında. Bu ki, heç nə yoxdur. Ən, necə deyirlər, maliyyə cəhətdən, ən zəif nazirliklərdən biridir Xarici İşlər Nazirliyi, Mədəniyyət Nazirliyi və Xarici İşlər Nazirliyi. Mən bunu hər ikisində işləmişəm və bilirəm ki, burada nə var, nə yoxdur. Əgər bir də araşdırma aparsanız Xarici İşlər Nazirliyində və görərsiniz ki, Xarici İşlər Nazirliyində heç bir deputatın, heç bir icra başçısının, heç bir nazirin övladı işləmir. Bir-iki nəfər var. Bunu mən demirəm. Amma əsasən Xarici İşlər Nazirində işləyən adamların demək kimlərdir? Bu adamlar kimlərdir? Maliyyə cəhətdən orta səviyyədən də aşağı olan adamlardır ki, orada işləyirlər. Çünki bunlar gözlərini tikiblər ancaq gedim xaricə. Xaricdən 5 manat, 3 manat pul gətirin. Və tez təsəvvür edin, hər hansı bir diplomat qocalıb təqaüdə çıxana qədər ancaq özünə ala bilir. Mənzil, maşın. Və bir də ki, necə deyirlər, təqaüdə çıxana qədər heç kimdən asılı olmamaq. Mən bunu öz təcrübəmdən deyirəm. Mən uzun müddət o sahədə işləmişim, ona görə deyirəm. Burada heç nə yoxdur. Və təsəvvür edin ki, Xarici İşlər Nazirliyi hər hansı bir ölkənin uzaqlığıdır. Və Xarici İşlər Naziri də həmin ölkənin simasıdır. Və bizim də simamız belə demək, əgər caizsə, Mamedyarovdur. Öz dilini bilməyən, öz dilinə nifrət eləyən, öz dilinə ağzəyən, millətinin tarixindən, gələcəyindən, keçmişindən xəbərsiz bir adamdır. Təsəvvür eləyirsin, belə bir adam bizim ölkənin simasıdır. Mən sizə bir söz deyim, Yaponiya Xarici İşlər Nazirliyinin önündə belə bir lövhə yazılmış. Mən bunu bir dəfə demişəm, bu mənim üçün ən necə deyirlər, müqəddəs bir sözdür. Orada yazılmışdı ki, Moihomo Siogo, yəni dünyanın ən müqəddəs yeri ailədir. Fikir verin, dünyanın ən müqəddəs yeri ailədir. Ailədən də müqəddəs yer Xarici İşlər Nazirliyidir. Nəyə görə Xarici İşlər Nazirliyi, nəyə görə Maliyyə Nazirliyi yox, nəyə görə Müdafiə Nazirliyi yox, məhz Xarici İşlər Nazirliyi. Ona görə ki, Xarici İşlər Nazirliyi öz ölkəsinin apardığı siyasəti qiymətləndirir, onu təqdim eləyir, onu göstərir. Onu öz ölkəsini qansız, qadasız, müharibəsiz xilas eləyir. Məsələn, Yaponiyada bir Xarici İşlər Naziri olub, Matsuoko. Əgər maraqlansanız, bunu oxuyarsınız. O ölkəsini Yaponiyanın 2-ci dünya müharibəsinə deməli, müdaxilə eləməkdən saxlayır, qoruyor öz ölkəsini. Və indiyə kimi bunun adı qızıl hərflərlə yazır, Matsuoko. Bizim Xarici İşlər Nazirinə vəziyyət belədir. Mən sizə deyim, istəyim biləsiniz. Burada əməkdaşlar, diplomatlar üç təbəqəyə bölünür. Birinci təbəqə Sovet dövründən çıxanlar. Deməli, bu Sovet dövründən çıxanlar, bunlar son dərəcə professionaldırlar, peşəkar diplomatlardırlar. Çünki Sovet
Rus sistemi bunlara diplomatiyanın bütün hilegərliyini, bicdiyini örgədib. Bunlar peşəkardılar. Hətta bunlar o qədər peşəkardılar ki, bunlar hətta Məhəmməd Yarovun hər bir sözünə gülürlər. İnanmırlar. Bilirlər ki, bu adam işi bilmir. Anekdot danışmaqdan başqa ayrı şey bilmir bu adam. Ona görə bu adama gülürlər. Məhəmməd Yarovun bunlara gücü çatmır. Söz deyə bilmir bu adamlara. Çünki bu adamlar Sovet dövründə müxtəlif xarici ölkələrdə işləyiblər. Hər biri 3-4 xarici ölkədə işləyib, hazırlıqlı gəlmişdə xarici işlər nazirliyinə. Bunlar Sovet dövründən çıxanlardılar. İkinci təbəqə. Deməli, Sovetlər çökəndən sonra bir xarici işlər naziri gəlmişdi, Tofiq Qasımov. Yəni, Xalq Cəbhəsinin vaxtında. Və birdən-birə 70-80 nəfər deməli, diplomat, necə deyirlər, imtihan yolu ilə xarici işlər nazirinə qəbul olunurlar. Bunlar hamısı millətçilər idilər. Millətçi. Çünki Tofiq Qasımov fikir verirdi ki, bu adamda Allah rəhmət eləsin, millətçi uşaqlar, diplomatlar cəlb olundu xarici işlər nazirliyinə. Və bunlar da fikirləşdilər ki, əgər millətim imzasını övraq həyata qoyubsa, mən də bundan kənara qalmayım. Mən də öz töhfəmi verim, öz bacarığımı verim. Və bunlar ingilis dilini və Azərbaycan dilini, Azərbaycan tarixini, keçmişini, gələcəyini çox gözəl bilirlər. Amma bir bunların necə deyirlər, qüsuru var ki, rus dilini zəif bilirlər və bundan xəcalət çəkirlər. Üçüncü qism isə Məhəmməd Yarovun özünü işə qəbul elədiyi adamlardır. Bunlar ingilis dilini bilirlər və rus dilini bilirlər, Azərbaycan dilini bilmirlər və bundan da fəxr edirlər. Fəxr edirlər ki, mən Azərbaycan dilini bilmirəm, amma Azərbaycan təhsillər utanırlar ki, mən rus dilini bilmirəm. Fikir verirsiniz, bəla bundadır. Bu ikincilər sözsüz ki, yəni ki, milli diplomatlar, bu da hazırlıqlıdırlar. Çünki birincilər ki, var idi, mən bəyək adlarını çəkdim ki, bunlar ki, necə deyirlər, son dərəcə hazırlıqlıydılar, Sovet dövründən gəlmişlər, bunlar özlərindən sonra gələnləri örgədirdilər, başa salırdılar. Və bu ikincilər də, necə deyərlər, Məhəmməd Yarovun hər bir hərəkətinə gülürlər. Bilirlər ki, işi bilmir, iş apara bilmir, bacarıqsızdır, qabiliyyətsizdir, diplomat kimi yararsızdır. İkincilər də məsələn işi bilirlər, amma üçüncülər işi bilmirlər. Üçüncülər xaricə gedəndə ancaq sanatoriya şuuri ilə gedirlər ki, mən gedib burada 3 il, 4 il istirahat eləyərəm. Mən belələrinin çoxunu geri qaytarmışam. Mən biləndə ki, bu adamda milli qan yoxdur, amma bunu geri qaytardım, saxlamırdım yanımda. Və birincilərlə ikincilər, ikincilər o qədər deyə bilmərəm, birincilər ki, Sovet dövründən çıxanlar o qədər hazırlıqlı diplomatlardılar ki, bunlar hətta Milli Təhlükəsizlik Nazirliyinin hər bir əməkdaşını mühazirə oxuya bilərlər. Dediyim kimi, gizlətmirəm, Xarici İşlər Naziri 50-50-yədir, deməli 50% diplomatiyada, 50% kəşfiyyatdır. Və kəşfiyyat sahəsində Rus o qədər bunları örgədib ki, Sovet bunları o qədər örgədib ki, bunlar o qədər hazırlıqlıdırlar ki, bunlar bu günlərin necə deyilir, Təhlükəsizlik Nazirinin hər bir əməkdaşına dərs deyə bilərlər. Amma bu adamlar birincilər. Məhəmməd Yarov əl vermirdi, sərf eləmirdi. Özü test demişkən, ni sərfi uyid. Həmişə bunu deyirdi. Onu ki, bu uzaqlaşdırmaq lazımdır. Bunlar kimlər idilər? Mən bunu izah edeyim sizə. Xarici İşlər Nazirliyi harada yerləşir? Şixəli Qurbanov adına küsədə. Və orada bir nəfər gənc diplomat işləyirdi. Şixəli Qurbanovun oğluydu. İlqar Qurbanov. O bacarıqlı diplomatdır, savadlı diplomatdır. Bundan xilas olmaq lazımdır. Və gündən bir gün İlqar Qurbanov gəlir işə, həm də üzr istəyir, milli adamdır, milli kadrdır. Şixəli Qurbanovun oğlu nə qədər olsa. Bu işə gəlir, görür ki, qapıda polis bunu buraxmır. Niyə buraxmırsan? Səni maddi ilə işdən qovmuşuq. Kim? Məhəmməd Yarov. Axı, nəyə görə? Belə məsləhət oldu. Və bu geri qayıtdı. Geri qayıtdı, bir kere müraciət elədi, mümkün olmadı. Bunu işdən maddi ilə qovublar. Bilirsiniz nəyə görə maddi ilə? İmkan vermədilər ki, ərzə yazsın. Bu maddi ilə qovdular ki, bir də bu işə gəlməsin, qayda bilməsin bu işə. Diplomatiyanın qapısı bunun üçün bağlı olsun. Bu bir kere müraciət elədi, milli adam olduğuna görə bunu götürmədilər işə. Bu bir. İkincisi, Ziya Bunyatovun oğlu. O da milli adam idi, milli kadr idi. 30 il işləmişdi bu sahədə. Gündən bir gün gəlir işə, görür, bunu polisiyaya buraxmır. Niyə içərə buraxmırsan? Səni maddi ilə qovublar işdən. Nəyə görə? Bilmirəm mən. Və geri qayıdır. Çünki bu Ziya Bunyatovun oğuldu. Çox sirlərdən halidir. Və bunu da geri qayıtdılar, qaytardılar. Bu, heç yerə müraciət eləmədi. Bildi ki, mənasızdır. İlqar müraciət elədi. Nəyə nail oldu ki, Heydər, yəni Ziya Bunyatovun oğlu müraciət eləsin, nəyə nail olsun?
Heç nə, evə qayıtdı. 2-3 il dözdü, sonra axırda ürəyə partladı, öldü. Dünyasını dəyişdi. Təsəvvür edirsiniz, milli kadrlar uzaqlaşmalıdır Xarici İşlər Nazirliyindən. Və heç kim maraqlanmadı ki, bunu nəyə görə işdən çıxartmışdınız siz? Nəyə görə bunu belə siz, necə dedilər, təhqir ediniz bir növ? Heç kim əhəmiyyət vermədi. Ziya Bunyatovun oğlu, Şüxəli Qurbanovun oğlu işləyə bilməzlər Xarici İşlər Nazirliyində. Ona görə ki, bunlar peşəkardılar. Peşəkarlar isə bizim Xarici İşlər Nazirliyindən lazım deyil. Bizim Xarici İşlər Nazirliyində sözsüz ki, zavod yox, fabrik yox, büdcə təşkilatıdır. Bunlarda haradandır Məhəmməd Yadov bu qədər pul ki, ev alsın, öz də harada Amerikada. İndi siz bildiyiniz, bu birisi icebergin uc hissəsidir. Ucudur. Bəlkə axtarsanız, 10 bu qədər əmlakı var. Mən bir şey deyə bilmərəm, babalı yumuram mən. Amma məsələn, bilirəm ki, Xarici İşlər Nazirliyindən girən də, xaricə gedən də, xaricdən qayıdıb yenidən işdən bərpa olunan da, rütbə alan da, hamısı puldan asılıdır. Pul verməlidirlər. Kimə verməlidirlər? Onu siz məndən yaxşı bilirsiniz, amma açıb atmıram. Məhəmməd Yadov işi bilmir, bacarmır, bacarıqsızdır. Bəs onda nəyi və harası kiməsə xoş gəlir ki, Məhəmməd Yadov bu işə saxlayırlar. Bacarıqlıdır mı? Ərz edim ki, bacarıqlı deyil. Qabiliyyətlidir mi? Dedim ki, qabiliyyəti yoxdur. Diplomatiyanı bilir mi? Dedim ki, diplomatiyanı bilmir. Bəs onda nəyi və harası kiməsə xoş gəlir ki, Məhəmməd Yadov uzun illərdir qalır Xarici İşlər Nazirliyində. Belə məlum olur ki, məsələn, biz deyirik Azərbaycan, Məhəmməd Yadov deyir Azərbaycan. Biz deyirik Qarabağ, o deyir Çornusat. Biz deyirik ki, Azərbaycan ərazisi işğal olunub, o isə deyir, çivo erməni da bilir. Əgər sən bilmirsənsə, erməni çivo da bilir, işləmə ixtiyarın yoxdur, mən dəfələrlə mən demişəm. Təsəvvür eləyir ki, bu günlərim artıq Manasakanyan Lavrovun qarşısına şərt qoyub ki, Dağlıq Qarabağı tanımalısan, tarixi ədalətsizlik ucubatından, deməli, Azərbaycanda qalmış Naxçıvan qayıtmalı özümüzə və Gəncəni bizə verməlisiniz. Gəncə bizim qədim şəhərimizə Qanzas. Təsəvvür edirsiniz, biz amma bunu susqunluqla qəbul edirik. Bir söz demirik, səsimizi belə çıxartmırıq. Niyə? Niyə səsimizi çıxartmırıq? Mənə belə gəlir ki, bizim nəsə ermənilərin qarşısında gözümüz kölgədir, nəsə bir pis işimiz var ki, səsimizi çıxartmırıq. Mən bundan başqa bir şey deyə bilmərəm. İkinci məsələ bizim, deməli, Şuşada keçirilən inaqurasiya məsələsidir. Bilirsiniz, 21-də oldu inaqurasiya. Mən 21-də çıxmışdım küçüyə və gördüm, əhalinin heç bir üzündə heç bir nə təlaş, nə narahatçılıq, nə nigarançılıq yox idi. Sonra fikirləşdim ki, bunların təlaş keçirib, nigarançılıq keçirib, qara qışqırıq salsalar nəyə nail olacaqlar? Düz 5-6 ay bundan əvvəl, mən şəhərin mərkəzində yaşayıram. Həmin bu küçədə, yəni Səməd Vurğun bağının yanı tərəflərdə ki, əhali nümayişə çıxmışdı, miting edirdilər 19 oktyabrda. Və kimsə deyirdi ki, Qarabağ azadlıq, dərhal bunun başına dəyənək indirirdilər. Haradansa gətirmişlər 2 metr, yarım, 3 metr boyları olanları. Bunları göndərin də sərhəddə. Niyə göndərmişlər? Qarabağ deyəni döyürdülər. Özümüzünkülər döyürdülər və haradansa gəlmələr döyürdü bunları. Ona görə millət nə etməlidir? Bu müxalifət deyildi, xalq çıxmışdı etiraza. Sonra gəldim evə, kanalların birini açıram, görüm kanalda nə gedir. Təsəvvür edin, çal çağır. Əvvəla bir kanalın... Kanalların birində bir nəfər çıxıb çıxış eləyir və deyir ki, Paşinyan küncə dirənib, dalana dirənib, Paşinyan xal yığmaq istəyir. Ona görə gəlib inaqurasiyanı keçirir. Əgər Paşinyan nə yığmaq istəyirsə, xal yığmaq istəyir, nüfuzunu itirib, itirməyib, onun öz işidir. Sən özümüzdən danışın, görün, biz nə itirmişik, nə itirməmişik. İkincisi, başqa bir kanala çevirdim. Gördüm, kanalda bir çalçağır var, burçatdasın var ki, özü mahnı oxuyurlar. Üzeyir bəyin də şəkili arxalarında. Saslarına güldüzü manusunu oxuyurlar. Mən doğrudan mı bizə belə çatmır ki, biz nə itirmişik, nə itirməmişik? Axı, bu qədər şənlənmək olmaz. Təsəvvür edin ki, mən sonra kanalların birinə baxdım, mən saytların birinə gördüm ki, vertolyot gəldi deyəndi, buradan Paşinyan çıxdı, Zori Balayan çıxdı buradan və biz isə bunları biz daş da atmamışdıq. Bilirsiniz, o vertolyotla
Demek təyyarın da fərqi var. Bu təyyarınla gəlmədi. Vertolyot aşağıdan uçur. Yəni mən heç saymıram sizi. Sizdə o cəsarət var ki, mənə güllə atasınız. Paşinyan bunu deyirdi. Bunlar düşdülər, göstərdilər. Bunlar çalçağır, burçatlasın, yiyirlər, içirlər, şənlənirlər. Paşinyanın həyat yoldaşı arvadı dəfələrlə gəlir Qarabağa. Hərbi geyimdə. Paşinyan oğlu burada hərbi xidmətdə olub. Mənim heç sözüm yoxdur da. Bizdə bir cəsarət yoxdur ki, bunlara bir cavab verək. Adi bir rəqətkadan daş atardıq. O ki, qaldı bu həngamədə biz başlamışıq icra başçılarının ovuna. Bu şovdur. İnandırıram sizi. Özü bu şovuna nə zamandan başlayıb? Fikir versəniz. Onda görərsiniz ki, yanvardan bu yerə başlayıb. Əgər, deməli, martın 31-də seçkilər keçirildiyi vaxtda dərhal bizdən 2-3 icra başçısı getdi. Sonra Cəbrail məsələsi çıxdı ortalığa, yenə 1-2 icra başçısı getdi. Sonra Şuşada bu, necədir, inaqurasiya, yenə bir icra başçısı və bir nazir mavini həbs olundu, nazir də işdən çıxartdılar və əhali öz narazını bildirən kimi Məmmədiyarovun ev məsələsi çıxdı ortalığa. Bu başqa atılmaqdır, bilirsiniz, bu hadisə, həbs olunmaq bütün icra başçılarını gözləyir və bu asılıdır. Ermənilərin Dağlıq Qarabağda atacağı hər hansı bir növbəti addımla, əgər bir də bir iş görsələr, dərhal bir-iki icra başçı gedəsə də. Mən bunu açıq təmiliyyət deyirəm ki, yenə nə zamansa, necə deyirlər, ermənilər bir iş görsələr Qarabağda və yaxud da çələk Ağdamında elan eləyirik biz Aran Qarabağın mərkəzi, yenə bir-iki icra başçı gedəsədə. Bilirsiniz, icra başçısı vəzifəsi, vəzifəyə təyin olunan günlə aşağıdan alıb, zorla alıb, yuxarıya ötürməkdir. Bu, Amerikanın kəşfi deyil. İcra başçısının vəzifəsi budur. Alın da ötürüm. Və heç kim deməsin ki, kimdənəsə bundan xəbəri yoxdur. Hamının bundan xəbəri var. Hamı alır və ötürür yuxarı. Və hamı da bunu bilir. Mən yadıma gəlir, Sovet vaxtında Raykom katibləri var idi. Raykom katibi, mən olan vaxtı 4 Raykom katibi həbs olunmuşdu. Birin evindən 30 min rubl pul tapılmışdı. Buna 15 il iş vermişdilər. Bu rakom katibi, icra başçısı nə zamandan pul almır? Hamburger icra başçısı təyin olunan gündən alır. Əgər nə isə bilmək istəyirsinizsə, siz korrupsiyanın kökünü kəsmək istəyirsiniz, bütün icra başçılarını tutun salın içəri. Bütün deputatları və bütün nazirləri, mavinlərlə bərabər. Bunlar hamısı ətrafındakilərlə bərabər yıxsan, eləyər 10-12 min. Hamısını salın içəri, başda Qarabağdan. Da tədricən nəyə lazım bunları eləyirsiniz siz? Bilirsiniz, biz ermənilərin, Rusiyanın qarşısında belə payandaz olmuşuq, əldən ayaqdan gedirik. Bir gün bura jurnalistləri biz göndəririk. Bir gün 3 nəfər tapdıq, ziyalı onları göndəririk. Polad Bülbüloviç, Fərad Bədəlbəyli, Kemal Abdullah, bunlar getdilər, torpaq götürdülər, qoydular ciblərinə, xalq millətin, necə deyirlər, sentimental hissərini oynatdılar, vətən bizim üçün belə əzizdir, hər birinin bir oğlu var, göndərin geçsin müharibəyə. Niyə göndərmirsiniz? Torpaq cibə qoymaqla deyil. Bu icra başçının vəzifəsi dediyim kimi bir əllə alıb, o birisi əllə ötürməkdir. Burada heç bir, necə deyirlər, bundan da korrupsiyanın qarşısını almaq olmayasıdır. Bu mümkün deyil. Bir də bilirsiniz, neftçalardır, imişidir. Bunlar böyük okyanda üzən kiçik balıqlardırlar. Mənası işlərdir bunlar. Böyük rayonlar var, böyük nazirliklər var. Mədəniyyət nazirində, nə var axı Mədəniyyət nazirində? Nə var Xarici İşlər nazirliyində? Nazirliklər var ki, dəvəni çulunla udurlar. Onlardan yapışmaq lazımdır. Bu şovdur. Qarabağ məsələsi müvəqqəti olaraq arxa plana atmaq və demək ki, görürsünüz, biz bu işlə məşğuluq, bir yandan da Qarabağ məsələsi. İcra başçısı da mənimkidir, nazir də mənimkidir. Qarabağ əldən çıxır, Qarabağ yaddan çıxır. Qarabağın dərdini çəkmək lazımdır. Mən ötən çıxışımda demişdim sizə ki, Arsaxın, deməli, Şuşada dalğalanan, bugün Şuşada dalğalanan Arsaq bayrağının rənglərinin mənasını asasıyam sizə. Minnətdarlığımı bildirəm sizə. Mən şərhlərə baxdım, gördüm maraqlanmışsınız. Siz bunu heç yerdən öyrənə bilməzsiniz, tapa bilməzsiniz. Çünki bunu mən deyəsiyəm, hardan öyrənmişəm, necə öyrənmişəm. Baxın, mən ötən çıxışlarımda demişdim sizə ki, deməli, Ermənistanın bayrağının rəmzi mənası qırmızı rəngdir. Yəni, gün çıxanda qırmızı rəngdə olur, gün batanda narıncı rəngdə olur, ortada göy rəng dənizdən dənizə doğru bunları birləşdirir. Eyni rəng, deməli, Arsaqda da var.
Qırmızı rəng, narıncı rəng, ortada göy rəng. Bu bayraq əslində bugün Ermənistan dalğalanan bayraq, bunların bayrağı deyil. Əsl bayraq Artsaxa dalğalanan bayraqdır ki, bunu gətirmək istəyirdilər, qoymaq istəyirdilər, amma hələ vaxtı deyil dedilər. Bu bayraq, deməli, çəkilib, rəsim kimi Stepan Malxasyans adında erməni filosofudur, filologdur, publisistdir, onun tərəfindən 1932-ci ildə bu çəkmişdi bunu. Deməli, təsəvvürün eyni simvoldur. Amma burada və bayraq demə alınıb deməli çərçivəyə. Burada deməli fikir verin nərdivan, pilləkan var orada. Və pilləkanın bir ucu gedir dirənir deməli göy rəngində, ortası. Yenə pilləkanla yuxarı çıxılır. Bu çərçivəyə alınmasına baxmayaraq hər iki tərəfdən açıqdır. Bir yuxarı tərəfdən, aşağı tərəfdən ağ rəng. Fikir versən diqqətlə baxın bir də. Deməli biz hər şeyə pillə-pillə gəlirik, yoxluqdan gəlmişik, çatmışıq dənizə, indi yenidən pillədən yuxarı qalxırıq. Yuxarı tərəfə. Bura açıq, bura açıqdır. Biz deməli bu açıqlıqdan çıxasıyıq daha yuxarılara. Mən fikrimi çatdıra bildimsə, mən şərhlə yazır. Deməli pillə-pillə gəlib çatmışıq dənizə. İndi dənizdən çıxırıq yenə yuxarı. Yuxarıdan ağ rəng, aşağıdan ağ rəng. Bu ikisi də iki rəng açıqdır. Yəni burdan biz çıxasıq, nəinki gün batandan gün çıxana, gün çıxandan gün batana. Ümumiyyətlə Gürcüstanın bir hissəsi, Axalkala ki, Axalçıxı bizimkidir. Azərbaycan Şamaxıya qədər bizimkidir. Türkiyənin bir hissəsi bizimkidir və artıq çıxdılar dənizə. Və fikir verin ki, pilləkənin də uç hissəsi, hansı ki trampilin hissəsi, düşüb dənizə. Yəni çatırlar dənizə, dənizdən yuxarı çıxırlar. Bax, dənizdən dənizənin mənası, bunlar demişdilər ki, əgər bu erməni bütün itirilmiş torpaqlarını bərpa eləyəndən sonra bu bayrağı aparıb qoyasıdılar, deməli, Ermənistana. Deməli, Ermənistanın üç rəngli bayrağı, ortada heç bir işarəsi olmayan bayraq keçir arxa plana, bunu gətirib qoydular özlərinə bayraq. Deməli, Artsaxla Ermənistan birləşir və pillə-pillə də yuxarı çıxırlar. Hər şeyə pillə-pillə nail olmaq lazımdır. Yuxarıdan da açıq, aşağıdan da açıq. Bütün bayraq düşür çərçiviyə, iki tərəfdən açıqdır. Bizim yolumuz buradır. Buradan çıxmaq, buradan da çıxmaq və dənizdən də çıxmaq. Və bir də bunların gerbi, Ermənistanın gerbinə fikir verin. Bir tərəf şirdir, bir tərəf qartal. Bu da bunların gerbi deyil. Bu da bunu atırlar və gətirirlər hansı gerbi? Qartaldır, qanadlarının biri. Bir tərəfdə dənizdə, digər qanadı bir dəniz tərəfdə. İki dənizə tutur, əhatə eləyir. Ayağın da altında yer kürrəsi. Yəni, bütün bu hissələr bizimkidir. Qartalın qanadının bir hissəsi, sağ tərəfi bir tərəfdədir, o da dənizdədir. Sol qanad da dənizdədir. Yəni, hər iki tərəf bizimkidir. Sözsüz Qara dənizindən, Xəzər dənizindən. Tək qartaldır. Artıq bu Artsaxda, hansı ki bu gələsi də Ermənistanda olasıdır simvol kimi, burada şirbaşı yoxdur. Tək qartalın başıdır. Təsəvvür edir. Mən Moldovada olanda, mən tamam təsadüfən bu kitabı gördüm. Velik Armeniya kitabı. Bunun da müəllifi Malxasyansdır. Bir Bakı ermənisi bu kitabı satırdı. Çox az bir nüsxi ilə kitab çıxıb 24-25-ci ildə. Bir də Qriqoryansk Enstapediya. Mən bu kitabla hər ikisini aldım, çox ucuz qiymətidir. Çox biləncə deyərlər, varaqları tamam tökülürdü artıq. Mümkün deyildi oxumaq. Mən istədim bu kitabları bir nəfər vasitəsilə göndərim Bakıya. Sonra dedim ki, Bakıda kimsə, gömrükdə bunu görərlər. Kimdən almışsan, deyər ki, Vahabzada verib səfir. Bəli, bu mənə kifayətdir ki, ləkələnim ki, bəli, erməni ədəbiyyatı mən yayıram burada. Ona görə məsləhət görmədim, deyim, özüm gələndə apararam. Sonra fikirləşdim ki, mən gələndə məni gömrük elə yoxdur ki, çünki mən Vahabzadıyım. Vahabzada yoxlanılmalıdır hər tərəfdə. Ayaqqabılarımın içinə qədər baxırdılar ki, mən nə aparam, nə keçirirəm. Bu kitabları mən gətirə bilmədim özümdən və orada bütün vaxtı bu kitabları oxudum mən. Nə başa düşdümsə, çünki köhnə rus dilində yazılmış, bunu mən beynimə həkk elədim. Bütün Ermənistanın tarixidir, bütün Ermənistanın necədirlər, gələcəyidir, necə görmək istəyirlər, bunların hansı vaxtdan gəliblər, necə gəliblər, Mesopotamiyadır, Qaraçılardır, Hindistandır, bütün hər şey əhatə eləmişdir. Mən bunu qısa vaxtdan izah edə bilmərəm. Mən həmişə harada işləməyimlə asılı olmayaq, dərs demişəm və bunu mən izah edirdim tələbələrimə. Məsələ bundadır ki, bu kitabları gətmək mümkün deyil. Mən bunu nə oxudum, oxudum, nə öyrəndim, öyrəndim, saxladım, orada da qaldı. Yandırdım deyəsən, yadımda deyil. Çünki səhifələrdə tam solmuşdum. Qriqoryansk Enstapediya, çox az nüsxə ilə çıxıb, bir də Velika Armeniya. İstoriya Velika Armeniya, bəli.
Bunları mən tapıb oxudum və bacardığım qədər istəyirəm sizlərə izah edeyim. Bu, həm bayrağın mənasından dedim sizə. Sözsüz ki, bu nə prezident administrasiyasında, nə xarici işlə nazirində bununla maraqlanan olmayıb və olmayacaqdır. Heç öz bayrağımızı bilən yoxdur. Və bunların gerbinin də mənasını bilən yoxdur. Və bir də üzr istəyirəm, yenidən qayıdan fikrimə, həmən bu qartalın da arxasını Ararat dağı. Yəni, qartal uçur, hər tərəfə ahat eləyir. Mən bilirsiniz, bütün bunları, indi ki, necə deyirlər, uzun müddətdir mən çıxış edirəm. Mən bunları 20 il öncə, mən yazırdım, deyirdim, 20 il öncə. O zaman sosial şəbəkələr yox idi, qəzet vasitəsindən çox şey demək olmurdu. Amma bacardığım qədər də mən mətbuatda sızdırırdım bunları. Təsəvvür eləyin ki, bir nəfər var idi, deməli, mən İsveçədə işləyəndə Rusiya səfirliyinin bir əməkdaşı var idi, kəşfiyyatlı idi o. Mən bu adamla Əfqanistandan tanış idim. O mənə bütün bunları demişdi ki, deməli, Ermənistan Şamaxıya qədər iddiadadır və haraları istəyir, haralar alasıdır, necə alasıdır. Nədənsə Ermənistan biraz ləngidir bu məsələdə. Heç Gəncə qədər gəlib çıxamadı. Üzr istəyirəm. Bu mənə bir məsələn izah eləmiş ki, bu Gəncə təhlükə qarşısındadır. 20 bundan qabaq mənə demişdi. Mən də bunu yazmışdım Bakıya ki, bizim Xarici İşlər Nazirliyində ermənilərlə qan qohumluğu olunanı var. Bunlar uzaqlaşdırmaq lazımdır. Çünki Qarabağ, mən bilmirəm Qarabağ nə zaman ala biləcəyik, Gəncə təhlükə qarşısındadır. Bunu mən yazırdım dəfələrlə. Birisi məktub yazılırdı üç istiqamətdə. Bir yazırdım mən Xarici İşlər Nazirliyinə, bir prezident administrasiyasına, bir də bir nüsxədə, tək nüsxə olurdu. Bu da Təhlükəsizlik Nazirliyinə. İkinci nüsxə ola bilməz burada. Bunlar Ermənistanda belə var, Mesrob Maşdoç. Onun kitabında mən oxudum, bir də Mixitar Qoş. Mixitar Qoş, erməni deyir ki, ermənilər, Mixitar Qoş Gəncədə anadan olub, Qanzaz. Və orada onun heykəli olmalıdır. Gəncədə bunda heykəli olmalıdır, Mixitar Qoşun. Hətta bunlar təsəvvür edin ki, Mixitar Qoşu, Mesrob Maşdosu Ezopdan da üstün tuturlar. Bütün Yunan fəlsəfəsinin əsasını bunların fikrinə görə güya ki, Mesrob Maşdos qoyub, Mixitar Qoş qoyub. Mixitar Qoş güya ki, həm də qədim Roma hüququnu yazıb. Təsəvvür edin ki, nə bu iddiaya baxın. Qədim Roma hüququnu Mixitar Qoş yazıb. Mən bu kitabı oxuyanda Mixitar Qoşun kitabı, bu da ki, daha doğrusu müasir, Rus dilinə tərcümə olmuşdu. Müasir deyəndə ki, 24-25-ci il Rus dilinə tərcümə olmuşdu. Həmin kitabda oxumuşdum. Orada qeyd olunurdu ki, cinayət məcəllələri var burada. Daşqalaq bizi elə gəlir ki, İslam aləmindədir. Daşqalaq Ermənistanda yaranıb. İnsanın onurğasını sındırmaq Ermənistanda yaranıb. Bunlar hamısı Türklərə tətbiq eləyiblər bunu. Mən çox istəyərdim ki, bu erməni xislətini bilməkdən ötürü bunu tapıb oxuyasınız. Mixitar Qoş kim olub, Mesrob Maşdos kim olub. Malxasiyans kim olub, bunları tap oxumaq lazımdır, oxuyun. Və bir məsələ də mən demək istəyirəm sizə. Bilirsiniz, fikrim çox əsəbləşmişəm bu Şuşa məsələsinə görə. Dərdimiz bir deyil, beş deyil. Zori Balayından dedim, Zori Balayının bir açar kitabı çıxmışdı. 81-də, 82-də yazmışdı bunu. Və bu kitab tərcümə oldu Rus dilinə 84-cü ildə. Və əllər gəzdi, bəlkə də milyon nüsxə ilə yayılmışdı. Və o zaman bizim Moskvada kifayət qədər böyük vəzifədə olan adamlarımız var idi. Niyə bunun cavabını vermədilər? Bir nəfər cavab verdi. O da İsa Qəmbər. Mən İsa Qəmbəri həyatımda iki dəfə görmüşəm cəmisi. Söhbətində olub cəmisi bu adamdan 3 dəqiqə, 4 dəqiqə. Amma bu adam Azərbaycan təhsili olmağına baxmayaraq rus dilini gözəl bilir və rus dilində Zori Balayına gözəl cavab verdi. Və indi sual olur, nəyə görə bu kitab o zaman Moskvada həmən cavab da yazılmışdı, necə deyilər, vərəqlərdə yazılmışdı. Nəyə görə bunun vərəq halında olan bu yazını kitaba çevirmədilər? Halbuki bizim imkanımız vardı o zaman Moskvada, kifayət qədər vəzifəli adamlarımız var idi. Nəyə görə bu kitab yayılmadı, kitab halına salınmadı və yayılmadı? Deyəcəklərim bu qədər.